müraciətimi ünvanlamaq istəyirəm ölkə başçısına, Ali Baş Komandanımıza, Cənab İlham Əliyevə. Aprel döyüşlərinin iştirakçısı kimi yaralandığım müddətdə, yəni mən başıma bir çox hadisələr gəlib. Bunları mən harası səsimə göndərmişəmsə heç bir nəticəsi çıxmayıbdır. Daşkəsən rol icra hakimiyyəti tərəfindən, icra başçısı Əhəd Abiyev tərəfindən aldadılmışam. Bununla bağlı dəfələrlə şikayətlər etmişəm. Heç bir qurum mənim şikayətlərimə baxmayıbdır. Heç kim yəni, bu barədə maraqlanmayır. Məcbur olub ölkə başçısına öz müraciətimi ünvanlamaq istəyirəm. Cənab İlham Əliyevə, Ali Başkomandanımıza və birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya öz müraciətimi ünvanlamaq istəyirəm. Belə ki, mən aprel döyüşlərində yaxından iştirak etmişəm. Aprelin üçündə yaralanmışam, sağ qolumu itirmişəm. Bədənin bir çox yerlərində dərin qəlbə yaralanmışam. Hal-hazırda sağlamlıq imkanlarım yəni, məhduddur. Bununla bağlı Əhəd Abiyev, Daşkəsən İcra Başçısı Əhəd Abiyev məni, yəni bu barədə məndə heç bir maraqlanmayıbdır, heç bir necə deyərlər, yəni başqa icra hakimiyyətləri kimi bu insan məndən maraqlanmadı. 38 gün qospitalda yatdım, bu insan bir dəfə məndən maraqlanmadı ki, görək bu da bizim rayonlandı, yaralanıbdır və yaxud da kimsə. Mən qospitaldan çıxandan sonra özüm bununla maraqlanmışam. Özüm getmişəm icra başçısının yanına ki, mənlə nəyə görə maraqlanmayırsınız və Respublikanın prezidenti Cənab İlham Əliyev şəxsən yaralılarla gəlib özü görüşübdür, maraqlanıbdır. Siz nəyə görə maraqlanmayırsınız? Yəni bu barədə mən bir çox videolarım, paylaşımlarım gedibdir. Yenə üzümü tuturam, yenə müraciət edirəm ki, aidiyyatı qurumlar, Cənab Prezidentimiz bundan maraqlansın. Yəni bu insan uzun-uzaq danışmaq istəmirəm, Əhəd Abiyev tərəfindən aldadılmışam. Məndən ev verilmək məqsədilə bu insan 20 min manat pulumu alıbdır həmin müddətdə. Mənim qeydiyyatımı dəyişib, mən Daşkəsən praktikası olmuşam, qeydiyyatım Daşkəsən qeydiyyat olub. Mənim qeydiyyatımı Gəncəyə dəyişiblər. Gəncəyə dəyişənin sözlər də bu olub ki, qeydiyyatını Gəncəyə dəyiş, sağ oradan ev veriləcəkdir və mənim də 20 min manat pulumu alıblar. 20 min manat pulumu alıblar. 20 min manat pulumu da Daşkəsən rayon hüquq şöbəsinin işçisi İlhamı Bayramova tərəfindən Əhəd Abiyevin adınla gəlibdir, məndən həmin pulu götürübdür. 10 min manat bir, 10 min manat da bir həmin pulu götürübdür. Həmin adam haqqında da cinayət işi açılıbdır. Yəni, necə deyirlər, tək mən olmamışam. Məndən başqa da bir çox Qarabağ qaziləri var, onları da aldadılıbdır. 17-18 nəfərdən çoxdur. Yəni, bu adam haqqında heç bir tədbir görülmədi. İşi Daşkəsən rayon polis şöbəsində getdi, Daşkəsən rayon prokurorluğunda getdi. Heç bir obyektiv iş aparılmadı. Bu adam bugünkü gündə də çöldə, yəni, necə deyirlər, əlini qolunu sallayaraq gəzir. Əhəd Abiyev isə yəni bu adamı necə deyirlər himayəsinə götürdü, himayədarlıq elədi. Bu insana yəni heç bir təzyiq göstərilmədi. Əksinə Daşkəsən rayon prokurorluğu tərəfindən hamımıza bir kağız verildi ki, sizin nişanınız mülki xarakterli daşdığınız yeri ancaq mülki məhkəmə müraciət edə bilərsiniz. Xeyr, mənim üçün mülki xarakterli daşımır. Bu insanlar yəni məndən cinayət xarakterli bir işdir. Yəni bu işlə bağlı dəfələr müraciət etmişəm. Hələ əksinə Əhəd Abiyev məni, necə deyirlər, yalancı adlandırır, məni yalancı qazi adlandırır. Mənlə maraqlanmayın, məni yalancı qazi adlandırır. Nə bilim, necə deyirlər, ailəmi hədə qorxu gəlir, təhdidlər, dəfələrlə necə dəfə təhdidlər eləyibdir. Yəni bu insanın öz başınalığı bugünkü gündə də davam edir. Neçə dəfələrlə də özünə yaxınlaşmışam da, yanına getmişəm də, belə bir müraciətlərimiz olubdur da, hamısında da yəni, bu insan boynundan artıb. Hətta mənim özüm yaxın qohumum da Daşkəsən rayon, əmin qızı Daşkəsən rayon icra hakimiyyətində işləyir. Bu adamı da ailəsindən hədə verir, işinlə hədə verir, ona da hədə qorxu gəldilər. Yəni mənim üstümə mənə qarşı mənfi neqativ fikirlər söyləməyi ona bildirdilər ki, sən belə bir fikirlər söyləməlisən ki, necə deyirlər, güya cəmaat tərəfindən, xalq tərəfindən, aidiyyatı qurumlar tərəfindən inandırıcı gəlsin ki, güya həqiqətən belə bir şeylər var. Hal-hazırda da, yəni mən neçə dəfələrlə müraciət eləmişəm, ünvanlamışam. Müraciətim hara gedirsə, şikayətim hara gedirsə, yəni nəticəsiz qalır. Belə olduğu tədbirdə, yəni yenə deyirəm, cənab prezident, belə olduğu tədbirdə mən bu vətən üçün, bu xalq üçün canımı qoymuşam, canımdan olmuşam. Mənim də iki övladım var. Oğlum gözü görmə qüsurudur, sol gözündə problem. Problem var, yəni sol gözü görmür demək olar ki, 1% də olsun görmə deyilən bir şey yoxdur. Müalicəsindən bağlı müraciət eləmişəm, heç kimdən, heç bir yerdən nəticəsi yoxdur. Belə olduğu tədbirdə, yəni ölkəni artıq məcbur olub tərk etmək iqtidarında qalıram mən. Yəni, ailəmi də götürüb ölkəni tərk etmək iqtidarında qalıram. Yəni, mənim səsmə səs verən yoxdur. 20 min manat pulu da mən borca götürmüşəm.
Anam, dədəm onları kreditdə götürüb veriblər. Hal-hazırda mən həmin borcu ödəyə bilmirəm, qaytara bilmirəm. Artıq 2 ildən çoxdur ki, mən bu vəziyyətdəyəm. Mən sizə güvənirəm, mən cənab prezident sizə güvənirəm. Birinci vice prezident Mehriban xanıma güvənirəm. Bilirəm ki, mənim bu necə deyirlər, video müraciətim öz həllini tapacaqdır. Ədalət öz həllini tapacaq. Yəqin ki, Əhəd Əbiyev icra başçısı cəzalanacaq. Yəqin ki, mənim də pulumu özümə qaytarırlar. Mən də cəmiyyətin borcunu xərcini özünə verərəm.